Amma bəzi sənət var ki, bu sənət belə deyək də səhnələrə hələ çıxmır və daha doğrusu yeni bir mərhələdədir. Bu gənclərin həyatında eyni zamanda asudə vaxtın səmərəli təşkili kimi də adlandırılır. Bunlara mobberlər deyirlər. Daha doğrusu flash mobla məşğul olan insanlar. Bu insanlar daha çox bildiklərini, düşündüklərini sərgiləməklə məşğul olur və bunların sərgi dili isə musiqidir və rəqsdir. Bəli, bir növ onlar da sərbəst rəqslə məşğul olurlar desək heç də yanılmarıq. Yəni öz fikirlərini məsələn rəqsin hərəkətləri ilə, rəqs elementləri ilə dinləyicilərə, onları izləyənlərə çatdırırlar. Bizim əməkdaşlarımızdan biridir bu flash mobillərdə daha yaxından tanış olub, gəlin onun fikirlərini öyrənək. Küçədə, meydanda, bir göz qırpımında ani toplaşan, ilk baxışdan spontan hərəkətlərlə bir araya gəlib, sonra da nizamlı, qaydalı performans nümayiş etdirən gənclərə artıq bizim şəhərdə də rast gəlmək olur. Araya ərsəyə gətirdikləri göstərinin məqsədi ictimai rəy yaratmaq, insanların diqqətini çəkməkdir. Birinci dəfə bu fikir dostum tərəfdən səsləndi. Kitab oxumaq bir flashmob keçirməyə təklif elədi. Və bu mənim çox maraqlı gəldi və biz Facebookda bunu elan etdik. Flashmob qrupu bəlkə də yeganə qruplardan biridir ki, orada hər fikir maksimum nəzərə alınır və bizim qrupda olan istənilən şəxs bizə flashmobla bağlı ideyasını təklif edə bilər. Və bununla bağlı bizim xüsusi danışıqlarımız, forumlarımız olur və istənilən insana fikrin verir. Sadəcə olaraq təşkilatçı, nominal təşkilatçılar əgər ideya maraqlı gəlirsə, onu artıq həyata keçirirlər. Yerləri isə biz əsasən Metal Flashmobun ideyasına uyğun olaraq ən çox insanların sıx cəmləşdiyi yerlərdə və yaxud da mərkəzi yerlərdə seçirik ki, çünki bu ani olaraq edilən bir şeydir və maksimum insanları təəccübləndirməyə, sevindirməyə və əyləndirməyə əsaslanır. Ona görə də biz insanların sıx cəmləşdiyi yerlərdə və məşhur yerlərdə edirik. Flashmob ingilis dilindən tərcümədə ani kütlə və ya toplumun parıltısı deməkdir. Bəs flashmob nədir? Bu haqda nə bilirik? Flashmob iştirakçılarına mobber deyilir. Aksiya vaxtı bir qrup gənc müxtəlif məkanlarda təsadüfi insanlar qarşısında konkret ssenari üzrə səhnəciklər hazırlayırlar. Flashmob internet hadisəsidir. Ona görə də zaman və məkan barədə əvvəlcədən internet vasitəsilə iştirakçılara məlumat verilir. Gənclər gizli və fərqli məkanlarda yığışaraq məşqlər edir, səhnəciklər hazırlayır, çıxış məkanlarını dəqiqləşdirirlər. Flashmobun əsas cəhəti budur ki, aksiya vaxtı mobberlər qeyri-adi davranışları ilə diqqət çəksələr də özlərini elə aparırlar ki, sanki bu ən adi davranış tərzləridir. Tam ciddi və təbii olurlar, komplekslərdən uzaq, rahat, asudə. Flashmob haqqında mən sosial şəbəkədə öyrənmişəm. Onun haqqında müxtəlif araşdırmalar etdikdən sonra mən bu qrupa qatıldım və bir neçə flashmobda iştirak etmişəm və mən flashmobda iştirak edərkən heç bir kompleks hiss etmirəm və bundan çox razıyam. Azərbaycanda ilk flashmob aksiyası 2 il əvvəl keçirilib. Kitab oxuyaq devizi ilə keçirilən tədbirdə əli kitablı bir qrup gənc şəhərdə gəzinməklə hamının diqqətini çəkib, sakinləri heyrətləndirib. İlk uğur təşkilatçıları yeni aksiyalar ruhlandırır, beləliklə də Bakıda flashmob dalğası başlanır. Qeyri-adi aksiyalar həyata keçirilir. Maraqlı tədbirlərdən biri də Rəşid Beybudovun 95 illik yubileyinə həsr edilmiş flashmob olur. Mobberlər şəhərin mərkəzinə yığılıb ölmə sənətkarın Azərbaycan, Bakı, Mehriban Dost, 4 dost mahnılarından hissələr ifa ediblər. Xüsusi diqqətə səbəb olan bu aksiyaya çox adam qoşulub. Ürəklə, həvəslə qoşulublar. Küçədən keçən adi vətəndaşlar, Rəşid sənətinin vurğunları o tədbirə biganə qalan olmayıb. Flashmobun ümumi qaydaları var. Aksiya maraqlı və gözlənilməz olsun deyə mobberlərin həmin məkana əvvəlcədən getməsinə yol vermək olmaz. Onlar təsadüfən yoldan keçən insan təəssüratı yaratmalı, qəfildən peyda olub flashmob keçirməli, sonra sakitcə öz yollarına davam etməlidirlər. Flashmobun ssenarisi maraqlı və qeyri-adi olmalıdır. Mobberlər əvvəlki aksiyaları təkrar etməsinlər gərək. Hava xoş olanda şəhər mərkəzində bir qrup gəncin müxtəlif hərəkətlər etdiyini görsəz təəccüb etməyin. Birazca diqqət yetirin. Görəcəksiniz ki, uyğun və həmahəng hərəkətlər eyni ruha köklənib. Görəcəksiniz, eyni anda başlanan aksiya qəfil də tamamlanır. Onda bilin ki, şəhərin cavan uşaqları sadəcə flashmob aksiyası keçirirlər. Məqsədləri xoş, niyyətləri saf və təmizdir. Demək, siz də rahatça qoşula bilərsiniz.